Neftçilər metrosunun yaxınlığı, Start İdman kompleksi ilə üzbəüz, İcra Hakimiyyətinin arxasında 5 mərtəbəli daş binanın 3-cü mərtəbəsi, qanuni 2 otaqlı, tam təmirli, yer çəkən bir mənzil çıxıb satışa. Bura gördüyünüz kimi mənzilin qonaq otağıdır. Qonaq otağının yuxarı hissəsi eyvan qatılaraq daha da genişlənir və nəzərinizə çatdırım ki, hündür patolokdur, avalni patolok deyirlər buna. Keçid alırıq yataq otağına. Bura mənzilin yataq otağıdır. İstilik sistemi mərkəzidir. Bütün otaqlarda radiator var. 5-in 3-cü mərtəbəsi, qanuni 2 otaq. Keçid alırıq giriş hissəsinə. Giriş hissəsi yer kermaqranitdir. Buradan keçid edirik indi mətbəxə. Belə bir səliqəli, yeni təmirdən çıxmış mənzildir. Təmirdən sonra yaşayış olmayıb. Qeydiyyat boşdur. Sənəd kupçadır, ipoteka yararı deyil. İndi isə keçid alırıq ümumilikdə olan sanitar qovşağına. Gördüyünüz kimi tam təmirlidir. Özünə təmirli iki otaq axtaranlar diqqətlə izləsin. Mənzilin qiyməti ilə bağlı profildə WhatsApp nömrəmiz var. Aktivdir. Kommentə plus yazın, qiyməti göndərək. Sağ olun, izləmədə qalın.